altı yaz çadırına gidip ve o üzüntülü ağırlı anlarda o şehidin ailesine dayak olup kederle şerik olup. Buyurun Demir Hanım. Çok sağ ol değerli Abdullah Melim. Bizim şehidimizin değerli atası, anası, biraz önce anasıyla görüştük. Aziz bacım Fiza Hanım, ben de İbrahim Melim kimi sözlerime sizin karşınızda baş eğerek başlamak istiyorum. Böyük şairimiz Əhməd Cavadın Azərbaycan himnimizdə o gözəl sözlərinin içərisində çox anlamlı bir misra keçir. Belə deyir, hamımız da onu ürəklə oxuyuruq. Hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Hüququndan keçmək bəlkə gənclərimiz düşür. O nə hüququdur? O insanın ən önəmli hüququ olan yaşamaq hüququdur. Yəni yaşamaq hüququndan bizim üçün, millətimiz üçün, vətənimiz üçün keçənlər qəhrəman ola bilirlər. Və biz bugün belə bir qəhrəmanın anım mərasiminə, belə bir qəhrəmanla bağlı tədbirə toplaşmışıq. Böyük şairimiz Məmməd Araz deyirdi ki, vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Çünki böyük şair çox gözəl bilir ki, vətən üstündə gəzən hər oğula, hər qıza oğul qız demir. Vətənin oğulun qızın deməsini qazanmaq lazımdır. Və Murad qardaşımız, qəhrəman qardaşımız o böyük qəhrəmanlardandır ki, o bunu qazandı. Bax, buradakı mənzərə bunun bir örnəyidir. O bir atanın, bir ananın evladı olaraq dünyaya gəlmişdi. Amma çoxumuzdan fərqli olaraq bir ananın, bir atanın deyil, millətin, vətənin evladı olaraq biz onu yola saldıq. Dövlətimiz ona yola saldı və ölümsüzlük məqamını da qazandı. Nə deyir böyük Məhməd Akif Ərsoy? Ey şəhid oğlu şəhid, istəmə məndən məqbər, sana ağuşun açıb bəkliyor Peyğəmbər deyə şəhidliyin ölməzlik olduğunu bir daha vurğuluyor. Ona görə də gənc nəsillərimizin öyrənəcəyi çox şey var. Hamımızın öyrənəcəyimiz çox şey var. Vətəni necə sevmək, vətənin çağırdığı anda vətənin yanında olmağın örnəyidir Murad qardaşımız. Ona görə də Ali Baş Komandanımız Cənab Prezident ordumuzla görüşəndə, hərbiçilərimizlə görüşəndə bu qəhrəmanların yazdığı qəhrəmanlıq dastanlarının, gerçək dastanların dərsliklərimizdə, kitablarımızda, məktəblərimizdə gənclərə oxudulmasını istədi. Çünki öyrənəcəyimiz çox şey var. Murad qardaşımın həyat yolu, biz onun ailəsi ilə görüşmüşük, söhbət edirik. Fiza bacımı da yaxından tanıyıram. Onun həyat yolunu burada dəyərli Abdullah bəy ki, onun haqqında da, o qəhrəmanlar haqqında da təkcə kitabları, şeirləri ilə deyil, yana-yana ilə gənclərin içərisində söylədiyi düşüncə və fikirlərlə də hər zaman bunu səsləndirir. Gözəl şəkildə söylədi. Dəyərli başçımız da gözəl şəkildə Muradın keçdiyi həyat yolunu söylədi. Yəni, şəhidlik və qəhrəmanlıq elə belə olmur, təsadüf olmur. Ona gedən yol olur. Murad qardaşımız bu yolu gedirdi. Mənim yadımda da Abdullah Məlim bir dəfə bir gerçək hekayəni danışdım. O, təxminən mənim də yaşadığım tarix müəllimimlə bir hekayə idi. Hekayənin məğzı bundan ibarət idi ki, şəhidlərimizə üzülüb kədərlənəndə bir qəhrəman evlat çıxıb deyir ki, üzülmüyün, kədərlənməyin. Bu millətin anaları oğullar doğacaq qəhrəman, qızlar doğacaq. Amma torpaq vətən bir daha doğulmur. Murad qardaşımız bu gerçəyi bilən, dərk edən, anlayan və bunun üçün həyatı boyu yaşayan bir qardaşımız idi ki, biz torpaqlarımızı mütləq işğaldan azad etməliyik və bizim necə ki deyir, bugün Rasim müəllim, dəyərli Rasim müəllim gözəl dedi ki, şəhidlərimizin qanı yerdə qalmayacaq. Onlar da o düşüncə ilə şəhidlərimizin qanı yerdə qalmasın, torpağımızın üstündə gözəl torpağımızın düşmən gəzməsin düşüncəsi ilə bütün həyatı boyu yaşayırdılar. Mən onların qarşısında dəfələrlə başı Cəbrailin girişində Lələtəpə işğaldan azad oldu, bilirsiniz. Bugün orada bayrağımız yüksəlir ki, qürur duyuruq və Cocuq Mərcanlıya getdiyimiz zaman
zaman, oranı ziyaret ettiğimiz zaman Ermeni vandalizmle beraber yeniden kurulan çocuk mercanlı hamımızda başka bir duygular yaradır. Ama o Cebrail sözü Kirilce'de yazılmış, paslanmış o dövrden dayananda ve çocuk mercanlıya da giden yola bakanda ben onu da gördüm. İçimdeki illerle gezdirdiğim ağrının azaldığını. Bizim içimizde illerle gezdirdiğimiz ağır var. Onun adı torpağ ağrısıdır. Onun adı vatan ağrısıdır. Onun adı işgal altında olan torpaqlarımızdaki o qədim abidələrimizin darmadağın edilməsi ağrısıdır. Köşkürlərimizin öz yurt yuvasına dönə bilməməsinin ağrısıdır. Və o ağrı ancaq o zaman sakitləşir ki, sakitləşə bilər ki, torpaqlarımızı tam işğaldan azad edək. Ona görə də Murad kimi qardaşlarımın qarşısında baş əyirik ki, o aprel döyüşlərində həm şəhid olan, şəhid olmaqla bərabər Rasim müəllimin adını çəkdim. Bizim müdafiə nazirimiz, onun başçılığı ilə bizim ön cəbhədə çox dəyərli qardaşlarımız, bacılarımız, ali baş komandanımız təbii ki, başda olmaqla bu döyüşlərdə, bu qələbədə böyük, misilsiz xidmətlər etdilər vətənimizin qarşısında. Və biz inanırıq ki, bu oğullar bizə bütün dünyaya da onu göstərdi ki, Azərbaycan torpaqlarının işğalda qalması ilə barışmayacaq. Ali baş komandanımızın dediyi kimi, bugün Lələ Təpədə yüksələn bayraq Şuşada da Xan kəndində mütləq dalğalanacaq. Ona görə Muradlar çox olsun gənclər aramızda. Samitlər, Vüqarlar, bax bütün o qəhrəmanlarımızın hamısı sizin aranızda var. Mən inanıram sizin aranızda da var, biz inanırıq. Və inşallah bir gün Murad qardaşım onunla bağlı belə bir lövhə Xan kəndində Şuşada açılanda mən inanıram onun ruhu şad olacaq. Nur içində yansın. Sağ olun Gəmrə Hanım.